bu binalar ne kadar tiçiler ala, harada geldi tiçiler, iyi bezer iyi bezer özde. Bakır ne olacak abi onun? Bir vitto ola yine cehennemeyim. Ama... Oy oy. Salam aleyküm, salam aleyküm, salam aleyküm. Ne tarzsan? Niye böyle agresif? Ya bu yaşta niye böyle agresif? Ah sakal. Agresif kim de ha? Heç ne, heç ne. Gedek de yere, ah sakal. Hara gedirik? Kalbinin götürdüğü yere sür. Ah sakal, deyirəm hara gedek? Şaka yapıyorum, o dəqiqə dilləşmə. Sür əhmətdi ya. Aman şakacı ah sakalsan sən. Bana, bana. Mən sana bir daha söz deyim. Demək, şakanı birinci defa mənim babam gətirib bu Azərbaycana. Azərbaycana hardan gətirib onu elə? Türkiyədən. O? Bana, demək, oğul, yolumuz biraz var da, biraz söhbət edin. Baş ağrısı olmaz, ne? Yox, yox, denəm, yox. Bu 41-45'də mənim babam bir təcili bir işlə bağlı. Yavaşır, bura bax, bura bax, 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 bax. Gördün nətər yolu çəkdi? Ha, görürüm ben onu, narahat olma sakal. Hamısı bak, bu zamanlar TikTok. Burakas, demek 41-45'də bu Türkiye'ye bir işle bağlı gedası olur. 41-45'də? Ha, bu ne sen için? Görürsen ne işle bağlı gedası olur ha, bu adamın ağına da gelmiyor hiç. Yok, şimdi ben onu da özüm de açmak atmadım, soruşmadım. Ancak 46'da kaydık da, öyle bildin ne? Mert adam olur ha, bu hele 46'da kaydıysan mert adam olur. Bana, bana bütün kent. Tüm kent, ömrü boyu benim babamla danışıp, alamdar alamdar, alamdar alamdar. Həmişə mənə də belə biz həmişə hörmətli nəsil olmuşuq. Demək, qaydanda bir özünlə şaka gətirib, bir də turə çıxış şakalat. Bu görəsən olacaq bir normal adam binəcəyim mənim maşınıma görən ilahi. Ay oğul, mənim yaşıma baxmayın, mənim qulağımı eşdir. Mən düşəndən sonra elə də bu dua net olmasa. Eşdə, indi sözü də deyirəm. Nə bilməş, nə bilməş. Ə, sizin yaşda, ə, siz nə görmüşsünüz, ə, siz nə görürsünüz, ə, siz nə görmüşsünüz? Yox, ya sakal, belə indi çox bilirsənsə bir iki sual verin, bir mənə bir maraqlı cavab verin, dünya görmüş adamsan. Ə, ki, mən lüboy vaxtı, lüboy yerdə, lüboy söhbətdə mən səndən varam, lüboy ya, bana. Qoyun da sənə bir sual vermək, sakal, bu binaların axırı nətər olacaq, bu binaların? Hansı konkret? Konkret deyəndə, ümumiyyətlə də bu navastroykalar da bir ucdan tikilir, bir ucdan tikilir şəhərdə. Bu navastroykalar desən, bu navastroykalar hamısı, qaqa, mən sənə bir də söz deyim. Demək, sən neçə yaşın var? Mənim 33. Sən zaman sənə də. Bu ilk binanı mənim babam gətirib Azərbaycana. Bənə indi kədilər də öyle tökülüflər eləyə olun burağına. Binanı da birinci baban gətirib? Bənə, o binalı yıldırım yoxdur. Onu bir əsbəyə mənim babam qoyub da birinci dəfə. Görürsən, saymaz yana, amma elə də orada, elə də orada. İndi bilmirsən, beşin bilmirsən. Bildim, aqsaqal. Başqa birinci neyini be, sənə babam başqa birincini ağayırıb. Mənim babam başqa... Başqa nə gətirib də, birinci başqa onu nə gətirib Bakıya? Nə gətirib? Nə yox, kim? Nənəmi! Estağfurullah. Sən lap hörmətsiz bir şey. Yox, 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 tam ciddi deyirəm sən. Babam, mənim elə bir nənəm Ukraynalıdır, mən görmüsəm biraz sarışınam. Öyle birinci dəfə babam gətirib Ukraynadan nənəmi. Başa düşürsün. Belə totuşmuş arva da olur. Heç nə axsaq, yaxşı axsaqal, ta çox dərinində getməyək, çatırıq bizdə. Bax, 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 bir də saxı ver, saxı ver, saxı ver. Yaxşı. Palatkanın yanında, palatkanın düz qapısının ağzında saxı. Bildim də, bildim, bildim. Hədi, yaxşı da, qobu maşını keçə, görürüm də, hələ palatkaya var. Bozbaş getdi. Dövdədən var. Cəmat, aki. Cəmatın sənin bozbaşını yiyən vaxtı, axsaqal, sən onun bunun bozbaşını yersən. 100% tatuşundur, bana rəhmədə gedir, mənə gəlmirsən. Yox, hə, iştahını buram sən olur. Röz dedilər, burada yaxşı bozbaş verirlər, ona gəlmişəm. Qulaq as, özdə sənə bir də söz deyim. Mən sənin bozbaşı yeməmiş, bu dünyadan köşəsi dörəm. Sözdə görürüm. O cədə, bozbaş birinci stola qoy. Birinci stola qoy. Yaxşı, daha sakal, yaxşı, qoyur, narahat olma. Düş, düş, çatdıq da. Ha, bax, mən düşürəm, bunu verərsən bana. Özdə. Bu tərəfi ilə ver, ha. Ona qoy, indi baxarıq hələ. Düşsən. Dəmiyorum. Gəl, ax sakal, gələ. Sağ ol, sağ ol. Davay. Ax sakal adamdır. Hə, yaxşı, yaxşı şirəmədə. Ax sakal adamdır, bunun danışdığı sözü söhbətə. Bax, ruldayam, özdə, ruldayam, mənə elədiyi bunun duaya bax, deyir, sən bozbaşı. Ana, bu plönkadan da bu arxa görsənmir ki, görəsən bir nə var, nə yox. Ay Allah, bu nə idi? Sən öl, deyəsən kimsə vurdu mi? Nə oldu, qardaş, nə oldu? Gəl otur, qardaşım, gəl otur, gədək həkimə, gəl bura, gəl bura, gəl. Bağışla, sən Allah bağışla, otur, otur, narahat olma, narahat olma.
Yaxşısan qardaşım. Hə, nə yaxşısan, vurdum mən şu iki dənədən. Ay qardaş, bəs o boyda dəymədim axı. Necə o boyda dəymədim, bu görmürsən, mən 40 qəşidəyəmsin, sürəkmə. Ay, heç o bufer cızılmıyıb, Allah sənə kömək olsun. Hə, nə cızıq, bax, bu mənim bu yanların bəs nədir bu, cızıq, bax, bax, cızıq, cızıq. Allah səkin, bir yaxdan sınıq-sınıq idi, indi cızıq-cızıq oldu. Ay, sən nə arsız adam sənə, vurub məni öldürməyin az dəyir. Mən bütün köynəyim zədəm, hamısı cırıq-cırıq olub. Allah, hanı cırılıb, gül kimi köynəydi, hanı cırılıb? Bax. Ay, yaxşı, ay Allah. Yaxşı, bildim. Problem o köynəydisə, gedək alaq bir dənə köynə, tanış uşaq var, bir dənə mağaza işlədir. Nə tanış uşaqlar, sən nə arsız adam, sən görmürsən ki, mən ancaq zar adam, laxos geyinən adamım. Sən mənə deyirsən ki, gəlir. Zaradır bu. Sən bunu zarıtmamışdan qabaq, bu zaraydı. Hə, bildim, yaxşı, zaradan bir dənə köynək alaraq, qardaşım, problem yoxdur. Onunla düzəlirsə, alaraq, bir dənə zaradan köynək alaraq, deyib yoxdur. Bu da bunun 100 manatı, heç nə olmaz. Heç nə olmaz, deyəndə ki, qardaş, mənə meyvə də lazımdır. Mənə bu yanlarım, bax, cızıq-cızıq olub, sirik-sirik eləmsəm sən mənə bu yanlarım. Bildim, meyvənin siriyə nə dəxli var, o neyin ilki o cızıqa meyvə? Sən biologiya dərsi oxumamısın. Sən bilmirsən ki, meyvə bu hüceyrələrin bərpasına kömək edir. Bananda, apelsində hansıdır, gedək alaq, onu da alaq. Nə alaq ki, mən meyvə alan adamı oxşuram. Mən zakaz verirəm, tropik ölkələrdən gələk ki, mən meyvə. Sən nə utopik adamsan, alaq? Utopik, bilmirəm, mən əcdaha meyvəsi yemasam, mən səhər-səhər oyna bilmirəm məni. Əcdaha meyvəsi? Bəli, əcdaha meyvəsi. Hər gün ondan yiyirsən də, hə? Hər gün, hər səhər bir əcdaha meyvəsi yerəm, qarın kömək edir. Yaxşı, alarıq, onu da alarıq, əcda meyvəsini də alarıq, yaxşı, problem yoxdur, onu da alarıq, qardaşım. Tək ki, onunla qutarsın, alarıq onu da, problem yoxdur, narahat olma. Tək ki, problemin onunla bitsin sənə. Problemim mənim onunla qutarmış. Nə oldu, yenə nə oldu? Mənim problemim var. Nədir problemin sənə? Mənim kreditim vardı. Kreditim, mən neyim kreditim var? Necə, neyim, mən vurmuşam, sıvıq, bax. Yaxşı, deyəm görüm. Mənim kreditim kim ödəm, mən işləyə bilməyəcəm mən bundan sonra. Mənim kreditim kim ödəsin? Mən rent sürmürəm, ya ki, mən elə hər vurduğumu saxlayayım, bu nə oldu da? Hədə zərfədir. Al, indi üstü örtülü də. 6-7 minli maşın deyə bu. Bura bax. Özü kreditdə deyə bun. Sür polisə. Sür polisə, mən bu yanlar mamız sınıq. Qulaq asə, polisə sür deyəndə ki, sürməyə polisə, indi Hoşum orada üzümə durasın ki, mən vırmışam səni, sınıq-sınıq olmuşsan, hə? Bə, necə olur, bu necə olmalıdır bəs? Bu necə subut eləyəsən bəs onu? Necə subut eləyəsən, kamera yoxdur orada, sən şeyləyə dallağa verən yerdə kamera var iddə. Hamısı düşüb, hə, kameraya? Hamısı düşdü orada, kameraya, bax, mən sizə hamısını. İndi, hoşum, mən səninlə heç sürə razıqa gələmirəm də, üzümə durasın ki, sındırmışsan. Qardaş, ya pulu ver. Ya da ki, başqa sohbət eləyəsən də mən... Ya olmaz ki, həkimə aparım bu xərcini qarşılayım, əgər nəsə varsa. Xərcini qarşılanan şey döyürək ki, sən mənə öz pulu ver, mən özüm gedərəm həkimə, xərcimi qarşılayaram sən. Nə verə bilərsən? Prosto, bir dənə məsələ var da burada. Sən onu elə bir nəzərə almamsan da. Elə bir o kamerada mənim maşınımda da var da, prosto. Bu? Bəli. Bu çəkir içəlini? An, ba, an. Nə danışır? Valla. İndi mən də Bəli, hər şeydə danışdın. İndi düşürsən, ya mən sürüm polisə. Sən saxla burada, zəhmət olmasa. Heç olmasa köynəyə, mənə cırıldayım. Düş aşağıya. Düş gözüm sənə görməsən, rədd ol aşağı. Sən nə üzrə duran adamsan, hə? Deyir, polisə sürüm, mən. İki sənə, sən kimi insanları görə, bizim cəmiyyətimiz inkişaf edə bilir. Bu, sən kimi adamlar, dəhşət də. Doğrudan nə alçaq adamlar var. Allah sizin şərri bizdən qorusun bu milləti. Nə axmaq adamlar var, hə? Hələ üzümə durub, eməm. Yaxşı. Haradadır bu? Ha, deyəsən bu qaqaşdı. Gələ eləş, gələ eləş. Salam, belə ki. Gedək, qardaş. Bəli, bəli. Ya Allah. Belə soruşmaq da ayıb olmasın. Demək daha doğrusu ayıb olmasın, ey. Səhərdə elə o qədər adam oturub maşına minib düşüb elə bitfasondan bir dənə normal adama siz oxşuyursunuz. Və bilmək olar nə işdən məşğulsunuz? Mən psixoloqam. Psixoloq, nə gözəl, nə gözəl. Qoyun da elə fürsət düşmüşəm bir şey soruşum da sizə. Ay doktor, mən elə bir ki, hipnozla siqeyt ata bilərəm? Bilmirəm. Necə yəni bilmirəm, başa düşməyəm. Həkim dözsünüz? Yox, mən hipnoterapevt deyiləm axı, mən psixoloqam. Yaxşı, onda mən siqeyt nə taratım? Qardaşı, yenə deyirəm, bilmirəm. Nə oldu, qada bu? Yaxşı, bir dənə də bir şey soruşum, mən elə bilə heç bir işim düz yetmir də. Mən elə fikirəşəm ki, mənə cadu eləyiblər.
O necə qabağını almaq olar? Hə, denən ki, hə, cadu da yoxdur, bu psixolojidir zat, hə? Nə bilim, valla qardaş, bunu da deyə bilmərəm, yəni. Bu. Ona nə oldu, yedə abi? Yolunuz uzun olacaq, deyəsən, hə? Yox, belə yol uzundur, öyle bir məktəbə 5 dəqiqəlik yoldur buradan. Məktəbdə işləyirsiniz, deyəsən, vurmuşsunuz məktəbə, hə? Bəli, bəli, məktəbdə işləyirəm. Hə, məktəbdə psixoloqsunuz, da onu da belə bəli, uşaq psixoloq. Onda bir dənə sual verim sizə, da bu 100% bu mövzuya uyğundur, da. Bu bullying videoları var, bu niyə vəbşi baş verir, niyə bunu çəkirlər, paylaşırlar, bu niyə var ümumiyyətlə bu bullying videoları? Bullying niyə var, yoxsa videolar niyə paylaşılır? Ha, belə elə hər ikisi. İndi bilirsiniz, çox vaxt bunun səbəbi ailə daxili münasibətlərdir. Ailə daxili münasibətlər normal olmayan da bu uşaqlarda aqressivləşmə halı daha çox müşahidə olunur. İndi valideynlərin də əksəriyyəti təəssüf ki, uşağın tərbiyəsinə, formalaşmasına diqqət yetirmir. Hı-hı. Ona görə də belə olur. Hə, də valideyn səhərdə axşama kimi telefon verir uşağa. Uşaq da elə evin içində bütün gün o telefona baxır. Valideyn özü də orada ərlə arvad bir-birini qırır evin içində. Uşaq da baxır, aqressivləşir də. Həm də uşaq telefona baxanda orada bilirsiniz nə qədər istedadı olmayan popülər adam görür. Hı-hı. Cəmiyyət də onları obyekt, qınaq obyektini çevirmək əvəzinə onları paylaşır. O da elə eləyir. Belə açığı mən özüm də paylaşıram, doktor. Prosto ki, indi elə-belə mırta paylaşıram, mən onu gülmək xatirinə paylaşıram. Mən indi onu bəyənib paylaşmıram da, bildin necə? Yox, indi düz deyil axı. Yəni, biz əgər bunların qarşısını almaq istəyiriksə, biz onları paylaşmamalıyıq. Axı, mən görmüşəm, orada paylaşıb söhüş-söyənlər də var, amma başa düşmək lazımdır ki, onları paylaşanda biz onlara dəstək oluruq. Biz onları daha da çox populyar edirik. Bu da o deməkdir ki, ən böyük dəstək elə onları qınayanlar. Hə, mən başa düşdüyüm. Onda bu uşaqlar da o videoları çəkirlər ki, populyarlaşsınlar, elə? Bəli, bəli, populyarlaşmaq üçün də olur. Elə zənn edirlər ki, özünün zəif birini sıxaraq, öz gücünü göstərərək tanınacaqlar və təəssüf ki, ailənin verdiyi tərbiyənin də təməli sağlam olmadığından uşaq da indi sərhədsiz olur. Bu sərhədsiz olduğuna görə də hara qədər gedə biləcəyini, nəfəs atlar törədə biləcəyini görmədən öz bu yüz göstəricisini sərgiləyir. Hə, aydındır doktor. Onda elə belə baxıram ki, elə günah valideyndədir. Yox, indi günahkarı tapmaq üçün biz gərək geniş bucaqdan baxaq məsələ. Yəni, mən düşünürəm ki, günah elə cəmiyyətin özündədir ilk növbədə, sonra fərddə. Əgər biz cəmiyyət kimi yaxşı formalaşa bilmiriksə, hansı bir fərddə günah axtarmaq, bu bilirsiniz necə? Yəni, riyakar qurtuluş səylərindən başqa bir şey deyil. Hə, aydındır, aydındır. Biz elə buranın dönürüyü çatırıq, demək olar ki, doktor. Ləzzət elədi bizim söhbət, mən deyim, sizə çox marifləndim. Hə, Allah sizi var eləsin. Bu məktəblərdə də çalışın belə şeylər. Həm indi özünüz məndən yaxşı bir üstə, biraz üzərində işləyin uşaqların, qoyub dalaşmasınlar, buruşmasınlar. Hamısı bizim balalarımız deyə. Çalışırıq, çalışırıq. Hə, istəyərik ki, mehribançılıq olsun da. Və deyək, məktəb deyək, bura, deyək, balacalar da qaçır. Çox uşaq. O, verin bura elə, siz düşün. Xoş oldu doktor sizlə görüşmək, tanış olmaq. Təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Sağ olun, amma siqareti demədim, nə nətər ata bilərəm, eybi yoxdur. Neyse, sağ ol. Neyse, sağ ol, sağ ol. Mən nə qədər danışır, nə qədər. Sən onun yarısını da başa düşmədim, bunu dediyin nə ya. Sonra üç sözünə xoş gəlir, vıdı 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 vıdı